Salam əziz izləyicilər. Bugünkü mövzumuz yenə də səhv etdiyimiz məqamlardan biri olan müxtəlif cinsli qoşa saiti sözlərin yazılışı və tələffüzüdür. İlkin növbədə müxtəlif cinsli qoşa saiti sözlər tələffüz qaydası 3 yerə bölünür. Birinci aralarına y samitini qəbul edən cütlüklərimizdir ki, biz bunları necə daha rahat öyrənə bilərik. Məhz bu mövzuya bugün toxunacağam. Bu mənim öz üslubumdur. Öz üslubumla gəlin baxaq. Deməli, tərkibində əgər i saiti olanlar varsa, bunlar aralarına səs artımı baş verərək y samitini qəbul edirlər. Məsələn, a-i-nin əksi i-a-dır. Ə-i birləşməsi bunun da əksi i-ə-dir. U-i əksi i-u, i-o bunun bax əksi yoxdur. Bu ikisi biraz fərqlənir. I-o və a-ü. İndi nümunələrə gəlin baxaq. A-i birləşməsi həm səs artımı baş verdirdir, həm də səs uzanması baş verdirdir. Burada a saiti uzun tələffüz olunur. Məsələn, gəlin baxaq. Daim sözündə a uzanır, daim kimi tələffüz olunacaq. Zəif sözündə isə bu hadisə baş vermir. Zəif kimi olacaq. I-u birləşməsinə aid, u-i birləşməsinə aid sözlərimizdə də bunlar baş verməyəcək. Radius sözü deyirik. Radius sözündə aralarına radius kimi tələffüz olunacaq. Təqaüd sözündə isə təqaüd kimi tələffüz olunacaq. Radio kimi tələffüz olunacaq. Deməli, əziz şagirdlərimiz, aralarına y samiti qəbul edən cütlüklərimiz hansı oldu? Artıq lövhədə yazıldı. 8 cütlüyümüz var. Harada bu cütlükləri gördüksə, mütləq aralarına y samitini qəbul edərək kəmiyyət fərqini əmələ gətirməliyik. Çünki səs artımı baş verir. Digər cütlüklərdə bu hadisə baş verməyəcək. Bəs hansı sözlər müəllim olduğu kimi tələffüz olunur? Şücaət, qənaət, qiraət, bəraət, riayət sözlərində riayət sözünə gəlin toxunaq. Riayət sözündə i-a birləşməsi var. Lakin sözün tərkibində y samiti olduğu üçün i-a birləşməsi təzədən içəriyə daxil eləmir yana. Yəni riayət kimi də tələffüz olunacaq. Bu sözü zəhmət olmasa öz-özdə qeyd edin. Yəni yeganə i-a birləşməsidir ki, aralarına y samitini qəbul etmirlər. Bu istisnadır artıq. Bu qədər dəyərli şagirdlərimiz, hansı mövzuları öyrənmək istəyirsiniz? Zəhmət olmasa rəy bölməsində bildirin, həmin mövzulara bərabər toxunaq, baxaq və bir yerdə öyrənək. Qruplarıma qoşulmaq istəyən müdavim və şagirdlər biodakı nömrələrlə əlaqə saxlasınlar.